bir evim olsun. Yorgun iş günündən sonra şəhərin səs-küyündən uzaq, eyni zamanda mərkəzə yaxın bir evim. Qiyməti də münasib. Xəyal olduğunu düşünürsən? Bu yeri xırdalandan keçərkən gördüm. Ekoloji cəhətdən əlverişli mövqədə yerləşməsi diqqətimi çəkdi. Yaşıllıqlar içində yerləşən kompleksdə insanların rahat yaşamı üçün gündəlik həyatın ehtiyaclarını qarşılayan hər cür şərait yaradılıb. Uşaqlar üçün bağçası, məktəbi, marketi, qapalı və açıq məkanda idman sahəsi, yeraltı və yerüstü parkingi və ən əsası 11 hektar ərazidə salınmış göl mənzərəli bu kompleksi aləmin də bəyənəcəyinə çox inanıram. Mənzillərin qiymətləri və ödəmə şərtləri ilə tanış olduqda tərəddüd eləmədən elə bura olsun dedim. Blue City xəyallarınıza daha da yaxın.